Salam dostlar, bu dərsimizdən etibarən tarix və zaman funksiyaları altında olan funksiyaları izah etməyə çalışacağım. Birinci izah edəcəyim funksiya date funksiyasıdır. Date funksiya 3 arqument qəbul edir və həmin arqumentlər əsasında müəyyən bir tarix meydana gətirir. Baxsaq, həmin arqumentlər il, ay və gündən ibarətdir. Deyək ki, biz daxil eləsək 2015-ci ilin, məsələn, 11-ci ayının, bu deyək ki, 10-cu ayının, məsələn, 25-i. Bu şəkildə bir məlumat desək, ekrana belə bir məlumat kredi edib gətirəcəkdir. Deməli, biz bu məlumatları başqa-başqa xanalardan da ala bilərik. Məsələn, deyə bilərik ki, il, ay, gün və yazarıq date. Məsələn, ili bura yazılacaq, xanadan götürəcəm deyə bilərik. Ayı bu xanadan. Günü isə digər xanadan götürəcəyik və yazsaq ki, məsələn, 2013-cü ilin may ayının 15-i. Baxın, bu şəkildə məlumatları yazmış olacaq. Deməli, date funksiyası 3 arqument qəbul edir və onlar əsasında bir tarix yaratmış olur. Gəlin, bu date-i sintaksi bura yazaq, burada həmin funksiyanın adını yazaq, date funksiyası. Baxın, ekrana belə bir diyez görünərsə, bu o deməkdir ki, göstərilən məlumat xanaya sığmır və bu xananı yenini artırmaqla məlumatların göstərilməsini təmin edə bilərik. Növbəti funksiya date value-dur. Bu haqda növbəti dərsimizdə danışacağım hələlik.